Hər kəs salamlayıram, əziz dostlar və izləyicilər, kanala xoş gəldiniz. Bu günləri Ümid Sadıqovla video çəkəcəyik. Ümid Sadıqov da bildiyiniz kimi YouTuberdir. Əgər bilmirsinizsə, aşağıda linkini qoyacam, keçin mütləq baxın, qəşəng videoları var. Yəni, inanıram ki, bundan sonra da yəni çoxlu proyektlərimiz olacaq, yəni bir yerdə videolar çəkəcəyik. Ümid, istəyirsən, amın salamla. Və əleyküm əsalam dostlar, hər birinizi xoş gördük Biz Plus kanalında. Bu səbər qonaq qismində mənəm. Baxaq görə Fuadla birlikdə nələr edə biləcək dostlar. Həqiqdən də Fuad PUBG oyununu çox qəşəng oynayır və çox maraqlı oyunu gedişatını aparır, belə deyim. Mən də çalışdığım qədər Fuad qədər oynamağa və danışmağa çalışacağıq. Deyən Fuad, sən amma çox danışmırsan elə oyunlarda, yoxsa? Yox, danışanda danışıram, danışmayanda danışmıram, baxır. Yox, bir sənə görə alı verdim. Yəni elə insanlar var ki, məsələn, oyun oynayanda həqiqətən də həyəcanın içərisində olur. Elə danışa-danışa oynaya-oynaya maraqlanır. Eləsə var, məsələn, sakit durur, 5 nəfəri gözləyir, gələn kimi vurum öldürüm mən. Belə çox danışan adam olur. Yox, mən çox danışıram. Nəyə görə? Mən əsas oyun deyil, əsas izləyici ilə belə ünsiyyət yaratmaqdır, yəni məqsədim. Gözəl fikirdir. Və hazır verim, yavaş-yavaş başlayaq. Hazır ver, yavaş-yavaş başlayaq. Yəni necə deyim, səndən bir dənə böyük xahişim var, imenlə məni vurma. Mənim üstündə bir yazılıb qaqa, məni vurmaq lazım deyil. Bəx, bir sənə nətər oldu, mən sənin qabağına keçdim. Sonra da sən rəpir biraz qabağa gedənə, qabağa gəldik, mən də təntidim, vücud sağa da güllətdim, mənim gülləm də sağa da idi. Hədə, tullan. Evçi, mən səni vurdum, sən də məni vurdun, qaqaş bizi öldürəmədi. Xalı birbirimizə yazdıq. Hə, bir abur. O qaqaşın özü də məhdə qaldı ki, bula nə var? Bu cücdə oyuncular kimdir belə? Hə, də. Deyət, gət şey bura. Mən bu evə... Çox aralı düşmə, ha. Bu yer var, evə bura. Gev sniper tapıb, imeylə mənə vurursan o tərəfdə. Nə bilmə. Yaman adamlar tuşlanan xəbərin olsun. Hə, hansı tərəfə təxmin? Valla yuxarıda gördüm, da bilmədim o hara düşdü. Fikrini dəyişmiş ola bilər. Hə, qorxacaqlar bizi görüb. İmənlə bizlə tullanırlar ki, bir yaxşı uşaqlardır, bunu öldürək. Səviyyə... Şey tapdım. Hə, girdin orada sən? Burda. Nəydi onun adı? Adı yadından çıxdı ya. Çanta. Hə, çanta. Çanta. Ha? Nəsə gördüm? Yox. Ha? Çanta tapdım. Mənim başı çantamı qoydu. Deyə ikinci səviyyə çanta. Sən yaxındasın, hə, 30 metr. Burda. Burda ikinci səviyyə çanta var. Şey var, branjlet. Aka var burda. Məndəki də. Aka da burda zülüm deyə. Götürmürsən. M24 vardı qabağında. Hanı? 416. Atın. Götür. Sən götür, məhz fərqi yoxdur. Yo, ala, göt. Yenə biraz zahşət edin. M416. Hə, atdım budur bana. Hə, M24 deyirsən o. 3x-də atmışam. 3x-im lazım deyil mi? 6x-im var. Ooo. Yəni sniper tapsan xəbər elə verək. Yaxşı. Da dənə saymazsan mənə də. Onun üçün arala gəlsən məndən. Sən axtarıram, mən sənə yapışıram, gəlirəm, çatıram, görəmə yoxsa. O 6x saxlamışam ki, o birbirimizdən arala gedəndə, arxıdan iminə sənə vuracam ondan. Hə də, o lazım olur. Burada bizə düşmən lazım deyək qaqa. Ay, nə söyləyəmən. Bu səfər. 5 ədə 6 olsa xəbər edə. 5 gülləsi, yaxşı. Hə, heç nə yoxdur. Gəl. Bu qədər böyük bir evdə... Nə bilim ya, niyə belə oldu? Ayqqabılarını çıxart. Hə, yadından çıxmışdı. Ehtiyatda olaraq çox, millət var idi. Alan, hə, biz tərəfə verir. Ona da o qorxdu. Hə, it də, ayqa, it. Ay, sizdədir o. Ürəyim düşdü o. Də,
Deyaka var. Aha 5.56. Gülə var, göt var da. Aha mənə şey verir, lock Tamam. verir. Atır arxaya. Niyə məndə eləmir axı? Məndə Bax məndə 5-6. frost olmuşdu. Yox məndə 1014 5-6. var qaqa burada. Ne? 5-6 güllə. 1014 bir də 5-6 gülləsi var. Ha götürəm 5.56. Burada şey var. M416 var qaqa. Biraz ehtiyatlı ol. Prosa pisi bir sən nədir? Aha. Bu 760 attım bura. Pisi ondadır ki, mininlə 6x ağın yarayır miniyə. Elə bildim 8 x'dı məndə. Burada şey var, M416. Orada götdüm birini. Gözlərəm bu ihtiyansın da ona görə. Sənitin deyil. Aa. Evin qabağından adam gedir, ona hürür. Aha. Burada skar var. Bəs M416-nı idarə edə biləcəmmi? Ay, nə qədər hər yerə AK qoyublar ha. Vay vay. Şey, mini götürürsən? Mini var burada. Mən şey götürürəm. Yo. Kar götürürəm. M416 götürdüm, bir dənə də AK götürdüm. Daha çox şey götürməliyəm. Gəl mini götür də sniper kimi. Yo, sniper ilə oynayamadım qaqa. Bayaq var ona görə öldük də. Sən oynaya bilsənsə götür. Mən kar götürmüşəm. Şey deyə, məndə atır ora burayı. Gedirəm atır daha, arxaya. Daha canımın dərdindən 100 metr uzaqlıqda oynayıram amma ki. Niyə? Onsa məndə 6x-də görürəm vuracam. Hə, hə, 6x səbəbi var idi. Harda olsam vuracam. Qaçış yolu yoxdur. Oğlum düzəməli şeylər də tap buraxı burda ömrə. Hoyo. Bir yerdə fırlanıq da ona görə. Anca dirəşmişik bura. Özə bizdən 2 nəfər də çıxmışdı. O qaqaşların səs sorağı da yoxdur. Mən də elə onlardan qorxuram da. Onlar hardasa indi gizlənəblər. Ayıq böyük bir ərazidir burada gizlənməyin. De, deyirəm də arası gizlənəm də snayperlə vururlar. 200. Təxmin gördün oradadır. 200 də gördüm orada. O hardan atırlar? Aa bilmirəm. Evin içindən. Gəldim. Öldürdüm. Hə. Mən nəmə gələm. Yaxşı da sən də da. Dostum, bayaqları həyəcandan oldu məsələn yalnız. Yoxsa hər ehtimal qarşı deyirəm də, yəni bir də görürəm. Hələ ehtimal da oldu da. Aa. Qabağında. Sən. Yox, sağ atmadın, yox, yox. Meydə atırdın. Pandırsan, yaxşı da sən də. Sarıma deyil. Şeydi, bir tatlı şeyim var nəsə. Hə, gəl. M416 var. Şey, bilsən nə? Bir dənə heç olmasa, ağır kəsi verin. Yox, ağır kəsi yox. O nədir ona? Kola? Yox, şey də, apteçka. Varındı. Neçə? Heç yoxumdu mən. Sıfırdı. Attım 3 dənə götür. Ha, sağ ol. Sənə sağ ol. Getdik. Baş dörtlü deyirsə, mən də deyirəm görəm bu nə istəyir, nə göndər. Yox, şey adı yadına çıxmışdı apteçka. Hə, bilmirəm. Bunlar nə təhlükəlilər içəri girdi, adam səslərini eşitmirəm, nə tər olur ki? Onu mən də eşitmədim, ya qaqa. Belə nəsə, naməlum idi.
buralara giriblər ya da biz girmişik. Hara? Biz girməmiş. Bayaq kimə. Gedək bir dənə də maşımızı götürək. Yavaş yavaş. Alan da gəlir. 4x var ha burada. 2 dənə də qoyqa məndə. Ha. Dedim biri azlıq eləyər, ikisini götürüm. Neysə o? Adam. Şeydə. 350-də. Yıxdım. Öldü? Yox, yox, yıxıldı. Bu imenlə şeylə burada. O kimdir mə bu? Adam. Onu da öldürdüm. Burası qaçır. Bunu da öldürdüm. Səs eləyən kim gəlirlər, hə? Nəsə var? Şey... Yox, hə, heç elə yoxdur. Akası makası var. Tutacağı, sonra güllə artıran var. Qaqa, burada sniperlə vurursan, ya mən vura bilmirəm, nədir? Geyib dəymir güllə. Hə, bəyək var, mən SKS-nə oynadım, aç. Heç nə, aparturlar. Adama vursan, yəni, bax, adam tərpənmir ha, Allah haqqı. Adama vursan... Gəl buradan şey götür. Tutmur da, nəsə belə... Energetikin var? Hə, götdüm. Götür. Yəni, başqa nəyə var buna? Nə, energetik içək. Şalvar dəyişək. Şalvar nə deyirsən? Yeni cins aldıq da, qaqa. Kiks dürbünü var, mətul ya. Gedək. Gəl, görək oradayıq. Güllə artıran zanın hər şeyin var? Hə, hamısı var. Həfsi hələ şey bizdədir, yəni narahat olma. Amma bir dənə qorx, arxadan gələ bilərlər. Bizə Aslanova yardan gələcəklər, Pekadadan. O da bizə gəlməyəcəklər yəqin ki. Heç kim bura gəlməz fıran. Görək də oyun dedin, həm oyun. Ay, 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 ay. Yıxdı? Yox, 95-də. Atır mənə. Görmürəm amma vardı. Sniper atır öz. Hə, şey, Krişan düz başında. Altım, Deyirəm də la, hə. Ay, göstərmə, göstərmə. Uzaqdayım, gəlib kömək edə bilməyəcəm. Oy, bələ, adam. Onu da vurdular, sağ olsunlar. Ehtiyatlı ol, Krişa dadla. Bildin ha, Krişa yox, ə? Koordinatın Krişasını desən zor olar, qəqə. 65-də şeydə. Krişada. Burası mənə pikləyiblər də. Bu mənim arxamdaymış ya. Qaqa, bəlkə maşını gətirmə... Ola bombar atdılar bura. Deyirəm, bəlkə maşını gətirmə qəsaq burdan. Ya, ehtiyac yoxdur. Ola, vururam da, dəymir axı. Vurdum da, ola, başından vuram özə. Koordinat nəsədir, qaqa? 65-də, Krişan başında. Ola, bunu mən niyə görmürəm bə? Şey, çıxma, çıxma. Krişa deyil, o dağıntı, töküntü şey var. De, bir də burdan qaçır. Uy, bülə, bir jülə başından yıxıldım. Arxadan adam var, mənə vuracaq. Gəl sən mən tərəfə, gəl bura, gəl yanma. Ay, belə əmə öldürəcəli, uzaqdasan. Qaqa, gəl şom elə. Gəl mən oturduğum yerə, bax. Bilsən, arxandadırlar, arxandadırlar, ehtiyatda ol. Arxanda Krişadadır. De, gəl bura, gəl bura, gəl yanma. Gələn kimi əyil aşağı. Aysa, əyil aşağı, əyil aşağı. De, düz Krişanın başındadırlar. Gördün, 2 nəfərlə. Qumbar atır. Aa, sən bu Krişan, aa, gəlmiyor da. Şey eləmə, otur aşağı, neyisə, otur aşağı. Gördüm. Biri orada da. Bir anı bə. Biri də ardansa fırlanım gələcək. Aa, mən qaldıq, təsə qaldıq. Gəl bura, gəl bura, gəl bura.
A bu nəyini necə vurur? Ola karla vurur ya. Qal tez qaldır Mən yana. vururam ya korna, dəymir ona. Ha gəlir. Bura gəlir. Biri bura gəlir ha. O ona ev şeydir. Başını alladır ki, bizim başımızı alladır. Bandajım var qoy bir dənə atardım. Gəl. Bandaj yox, heç açdım bu şeyin adı nədir? Yekədən. O birisi arası buralarda da. Deyəm mən qaçıram bura. Ehtiyatlı ol. Bu arada papağımız da gedib qardaş. Mənim də Xeyr. yuxum. Papaq yoxdur. Alan da birazdan gələcək qaqa. Dedi gəlir aşağı. Ümumiyyətlə yeri bir dəyiş də, yeri bir Yerini dəyişmişəm, bilmir orada. O hiylətsə qüvvət verəcək. Vurdum. Yıxdım onu. Dostlar harsa buralardadır. Devi də gəldim öldürməyə. Öldürdün? Hə, ikisini öldürdüm. Yox, ikisini öldürmədim, biri qalıb. Yox, ikisi də öldü, ikisi də öldü. 8 x vardı. Götürdüm, gəl, gəl 5-5 götür. Karı var. Mənim heç nəyim yoxdu qaqa. Alan gəlir ha. Doğru. Maşın var burada. Prosa axmaq gəldi, sən girdi sən. 8 x-i götür. Lazımı şeyləri götür. Sən maşınla. Hə, mənəm. 6x görüm deyə. Gəlmə, gəlmə üstümə. Hardaydı? 6x məndə. Bəlkə mən sürüm. Hə, gəl. Düş. Şeydir. Tamam, otur. Hə. 6x-i götürmüşəm. Hardadır bə? Nə? Yuxarıda öldürdün, o təpədə öldürdün yoxsa? Yox, yox, düz yanımda idi. Evin içinə girmişdi. Ya bildim, mənə vurmaq istəyirdi, başa düşdün? Bilmədi hardayam. Girdi, evçi mən də vurdum. O birisini də evçi yolda vurdum, yıxıldı da. Başa düşdün? Bilmirəm. Ay, əziz izləyicilər, görəsiz nə tər həyəcan keçirir adam burada. Vay, telefon hər tər həyəcanlı gedir. Ha. Harda gizlənəcək? Belə... Ayaxı, mobil etsən. Prosa bir dənə yer tapmalıyıq, qaqa. Buralar nə tərdir, yox. Dür yaxşıdır, qaqa. Yuxarı var. Har, işarə qoy. Şeydə işarə qoy. Sola bax. Aysa, düz gel. Gördün qabağını. Məndə indi render oldu. Oy da millət olacaq qaqa orada. Ehtiyatlı gəlirik. Yaxşı? Heç bir şey. Heç bir şey qaqa. Burada adam ol. Aa, adam var. Qapı açıq. Hardan atar? Yıxdım. Bu maşın niyə öz-özünə gəlir? Bəxtdir. Nə oldu? Valla bu nə temadı? Evin içindən, qapıdan. Öldürdüm. Mənim canım azdı, çox adam var. Gəl səri, gəl səri. Öldürdüm. 2 dəqiqə vaxtımız var. Valla mən hələ papaq tapanmadım, ay kişi bu da bir biyabıçlıq. Mən də branjetim araya yarım çıx. Gəl burada şey var, can var, götür. Ya burada 3-cü level çanta var, götür. Pis öldürmür. Gəl 6x-ı da verim sənə. Gəl silah sat götür bunlardan. Başqa sniper. Sən kar götürdün? Yo yo. O qardaş yuxarıya necə çıxmış da? Nəyə çıxmaq olur da? Şeydən. Onu götür 3-cü level. Ha, ala bunu. Ala bunu, atıram bura. 6x-ı. Mən də qaqa, bilmirəm nədən deyə, bu karını atıram, niyə geyib dəymir bunu, baş üstündə. Nə deyəm qaqa? Oyuna ilə çox məlumatım yoxdur. 8 x var, o 6 x at, 8 x-i gəl götür. Gəl. Burda, bu qaqaşda. Deyə, hə, nə oturdum deyə. Deyən ki, özə mən girim səri.
Aha. Şeydi, sniperim var. Yok. Dedim baksa kar götür. Sniper ise bende şey var, susturucu var. Altx var burada, lazım değil hocaya. Ne Sniper hansındaydı gaga dedin? bileyim hansındaydı. Ben diyorum hansını götürme. M416 ne onun ya? Sniper. Yani sniper'sin bende su turuzu var, onu götürüm. Gede yalana da vaxt azalıb 20 saniye kaldı. Gel, maşına gitme, maşına gitme. Ya. Səs edirsən, yani həm də ücret satmışıq. Bəlkə sən Yeah. fədə mənə qulaq asmadın getdin. Gel eviyo. Serovuna bilirsən ki oyun oynayırsan. Bak görsən mən ücret içerideyim hala sən yavaş yavaş. Yavaş yavaş gelirsən. Ehtiyatımı saxlayıram da, rəhtimə qarşı. Ha, mən də atır yenə arxaya. İyi. Şu hara getdin? Sən çox qabağa getdin. Niyə alanın içərisinə girdim və ortada? Ortaya getmə də. Hər eləyək ki, hər tərəfdən vurmasınlar bizi. Bir tərəfdən vura bilsinlər. Ki özümüzü qoruya bilək. Başa düşdün? Hmm, bildim. Bugün bir kart tapa bilirəm mi? Tapsam. Gəlirəm yarın. Tapsan gəl, təkən burada, tək də çətin söhbətdir. Burada şey var, SKS var. SKS mi? Ha, SKS. Aha, atıldı. Uy, böylece başlandı. Action'a hazır ol. Oy böyle, oy böyle vururum. Bunu cebertim. M416'ni öldürdü. Bir daha o taraflardaydı. Ne var? Ola sniper'ını koyulur. Dedim bir iki gül attım ki heyecana girersen. Sen edin. Yerli paliteyi sen ne heyecan? Jaxlı şey Ben yanımda kaldı. da. Beşler kaldı. 13 nefer kaldı. Olan ikisi biz iyi, 11 nefer. Ya onu gördüm ne şey ne de zarafa değil seni. Biliyorsun tullandılar üstüme. Onlarsa üstümüze gelecekler. O taraf başka yolu yoktu. Bakırıq da indi. Benim olduğum yer, demeli kardeş, iki mertebeli büyük binalardı, 3-4 tane. Görüm Biz artık. fazla gizlenip ver. Ehtiyatlı ol. Gəlirəm sən tərəfə. Arkadan koruyayım da sana. Sen öz arkana bak ha, arkadan gelirler. Delikanlı bırak. Baxıram, adam görəmirəm. A gördüm birini. 200. 200 neyse de. 280. O qaqaş naxadı yerə yıxıldı O. ya. Cındır. Birini öldürdüm ben burada. Düz alttaydı. Ağa, havapa gəlir. 285. Doğrudan. Yerini palt eləmsin. Gel bura. Gel getdi. Getmək vaxtıdır. 13 saniyəmiz var. 9 nəfər qalıb. 9-unu öldürmüş. 280-də 2 nəfər gələcək haqqı. Xəbərin olsun ki, sənin yanına da doğru. Ha? Sniper tapdın sən. Yox. Yuxarıdan baxırdım görüm kim gəlir, kim gəlmir. Gələn də olmadı. Gəl, özü şey gəlir. Daire gəlir. Yenə bu dairəyə ölməyə ya, qadan alım, gedək. Ay, sağ ol, mən də onu deyirəm. Drop düşdü, 100% olar dropun dalına gedəcək. Geçsin, aha. Ay. Öldürdüm. Korktum oldu. Başka neyi var? Başında şu korkusun. SKS'si var Ha, qardaş. götür. Ala bunu da atıram.
Kruqda Sözü geldi. vardı. Ha, attım. Səhət sən attım. Seka səni yanına attım. Ha, dağda adam var. Alan geldi yenə, çatanmadıq. Çinap Çatdıq. oldu yenə. Buradayıq ya, harun, niyə çatmadın? Yenə verəcək də, qasacaq, Ha, qasacaq dost. sən. Dağın təpəsində düz adam var, 2 nəfər. Ehtiyatlı ol. Yenə canımız yetdi. Mən buradayım. Düz dağın təpəsində 2 nəfər var. Bizə indi bir dənə yer tapıb girmək lazımdır. Deyəcək bu evə girək. Qırmızı. Antı görsən bir nəfər də qaçır. 3 nəfər də öləcək. Oho, zor vurdun ha. İkisi qaldı. Dağın üstündə 2 nəfər var. Mən bir enerji içkisi Bilmem, içdim. gel gel içeride gizlen sonra kalk. İçerideyim galiba. Otakta gizlenmişim. Çünkü biraz J şey bizimdi. Gel burada kar var. Ay yok, SK'sını götürmüşüm. Tez de atır galiba. Ha bak da. Daha yakışıdır. Aa, çöp olun 8x'i başqa deyir ya. Təpənin üstündə adamlar var idi ha, bildin. 3 nə 2 nəfər idi. Birini öldürdüm, biri qaldı. Biri Ne getdi 3'ü qaldı. ha. Biz otağa keçməliyik. Necə keçək? O burada sol keçmək olmur. Dalda Oturacağız, dalında. oturacağız, oturacağız. Kar mı götürüm yoksa SK'sını mı götürmək sənin fikrincə? Bax, məsələ səndir. Hansı ürəyin istəyir götür. Deyə Koy atılırsın. qırsın. Koy bir anı qırsınlar. İki nəfərdir. Eyni takım deyillər yani. Ha, o hiç belli. İki nəfər qalıqdadır. Təpənin üstündədir onlar. Sən niyə düşdün aşağı? Oradan baxmaq olmur. De, düz dağın başında. Görürəm. Koordinat. 245. Mən də gördüm. Allah, etmə də. Gəlin, mən qaldır da. Al, nə oldu? Sonra niyə çıxdın ki? Gəl içəri. Ay Ay, bu atdığım yerdə ya. Sən niyə çıxdın ya ora? Qaldım tək, ala. Sağından düşür, sağından düşür. Görürüm, görürüm. Tüş koy ona. Ayıp millet, alanı var tərəfə verdi. Ama üstüne gelecek herhalde. Çünkü sen tek kalmışsan. Soldan korkan mı? Dedi. Sağdan ötüme girdin. Onun kapısından zor olar. Kabanda bakır, sağa bakır, sağa gördüm, bakır. Gördüm. Orada ya kar var, ayet yaptı. Gör. Oy, bu ne pis yere verir. İkisi de oradadır galiba. Çox pis yerə verim. Vur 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 vur. Ayda. Ya qorxuram ama şey dedilər. İkisində də silah var. Ya öldün öldün öldün. Ona vura bilsəydin. Ha uyudu, uyudu vurdum ha. İkinci yer, evi bu da. İkinci yer də pis deyil ha. 3 nəfər mən öldürdüm, neçə nəfər öldürmüşəm? 11 ha? Nəfərdən mən öldürmüşəm. Maşallah. Ha. Neyse, herkese sağ olaşaq. Sağ olun, salamat qalan, bacarınız qədər çox paylaşın, maksimum like vurun, fikirlərinizi bildirin, koment yazan. Sadıqovun da kanalına abunə olun. Sağ olun. Hələlik, sağ olun.